Hazırım. 10 saniye kalmış. 10 yerimiz olan şehitler xiyabanındayıq. Az önce hafta yürüyüşü izlediniz. Kəlbəcərin işğaldan azad olması münasibetiyle mühteşem bir abu hava şehirde ve insanlar artık şehitler xiyabanına axın etmeye başlayıb ve bu axın birgə həmrəli nümayiş etdirerek şehitlerimizi hatırlayacaklar, anacaklar. Həmişe bura gələndə bir hüzün var idisə, bir kədər var idisə, bugün bir mühteşem bir abu hava, mühteşem bir bayram abu havası var. Mən indi yaxınlaşdan burada balaca ziyaretçilerimiz de var, böyükler de var. Valideynlərlə gəliblər şəhidlərimizin ruhuna sanki bu xəbəri deməyə. Salam əleyküm. Özü təqdim edərdiniz bu əhval-ruh, yəni bu bayram əhval-ruhiyyəsini necə keçirirsiniz? Bugün Kəlbəcərimiz işğaldan azad olunub. Kəlbəcər sakini Etibar Seydağa, bugün həyatımızın ən xoşbəxt günüdür. Kəlbəcərlərin dünyaya yenidən gəldiyi gündür. 27 il 7 ay 25 günlük həsrətə son qoyulur. Bizə bu günü yaşatdığına görə Azərbaycan bildi. Bugün o sualın cevabını Azərbaycan, Azərbaycan ordusu, Azərbaycanın Ali Baş Komandanı verdi, Azərbaycan dövləti verdi Kəlbəcəri azad eləməklə. Artıq biz bundan sonra övladlarımızın bizə verdiyi Kəlbəcərə qayıdacaqmı, Kəlbəcəri niyə saxlaya bilmədiniz kimi sualların qarşısında aciz qala bilməyəcəyik. Biz qəhrəman ordumuzu nümunə göstərəcəyik. Onlar indidən nümunə özləri üçün ordumuzu nümunə götürürlər. Özləri məndən xahiş etdilər ki, hərbi forma al, geyinək, gedək. İnanın, yəni təşəbbüs sözlərindən gəldi. Nə deyim, ən xoşbəxt günümüzdür, var olsun Azərbaycan, Kəlbəcər bizimdir, Qarabağ bizimdir. Kəlbəcərə də gedib o torpağımızı öpməyi, orada yaşamağı səbirsizliklə gözləyirik. Əsas bu günüydü, bundan sonra Kəlbəcərin inkişafını görəcəyik inşallah Ali Başkomandanımızın rəhbərliyinlə. Təşəkkür edirəm, çox sağ olun. Balacılar gəlsin yanıma. Adın nədir balaca? Nuran. Nuran. Nuran, atan da dedi, əsker forması istəmirsən, bu qələbəni bir yerdə qeyd eləmək üçün. Bax, bu kiçik yaşında nə istəyirsən, nə, əlində də Kəlbəcər bizimdir yazısı var. Mən fəxr edirəm ki, Azərbaycanlıyam. Başqa? Başqa? Kəlbəcər barədə, bütün Qarabağ barədə, Qarabağ Azərbaycanlıdır. Sən Kəlbəcəri çox görməmsən, yəqin ki, ancaq şəkillərdə görmüşsən, videolarını görmüşsən. Valideynlərim mənə deyil. Valideynlərin deyil? Bəli. Görmək istəyirsən? Bəli. Hasan, valideynlərin söz verib mi aparacaqlar səni Kəlbəcərə? Bəli. Bazı sənin adın nədir? Rafiq. Rafiq. Rafiq Kəlbəcər üçün darıxırsan? Hə, bəli. Hə, bəli. Bu net cavab idi, bəli. Kəlbəcər üçün hamımız darıxırıq, 30 ildir darıxırıq Kəlbəcər üçün. Artıq bu həsrət bitir, az qalıb. Birbaşa bağlantılarımız devam edəcək hələlik.